Boyunbağı Seriyalı Cənnət Bağı Şirkətlər Qrupu və İmbavudun baş sponsorluğu Şahənşah Düyüləri, Ağçiçəyim, Şərir İnşaatın sponsorluğu ilə təqdim olunur. Bir ata ki öz övladına xeyir dua vermədi, onu bağışlamadı. O övlad xoşbəxt ola bilər. Bəlkə başıma gələnlərin hamısı elə buna görədir. Bəlkə Allah buna görə mənə cəza verir. İşə götürənlər deyəndə kimi nəzərdə tutursan? Camanı yoxsa Rənanı? Bəli, onları mən işə götürmüşəm. Nədir, onların təcrübəsi yoxdur? Əlbəttə Camalı yox, amma Rəna. Nə Rəna? Açıq danış. Rənanın layihəsi sən deyən kimi deyil daha. Deməli, Rənanın layihəsini keçirmək mənim səhvim olub, hə? Məncə, sən biraz tələsdin. Bir də sənin Rənaya diqqətini Camalı bir mənalı qarşılamayan. Qənimət, sən bu SMS-i oxuyanda mən artıq uzaqlarda olacağam. Sənin gözünə görsəm mən bilmərəm, sən burada olmayanda mağazaya iki nəfər gəlmişdi. Onlar bijuteriya istəyirdilər. Mən isə səhv salıb bijuteriyanın əvəzinə boyunbağını, brilliantı vermişəm. Bir dayan da, üydük tökürsən. İmkan ver, sözümü deyim də. Bacı qurban olsun, de. Bu köpək qızı bahalı bir boyunbağını səhv salıb bijuteriya yerinə satıb. Nə? Hə, indi bildin, qardaşın başına dağ düşür, evi yıxılıb ocağın qaralır. Qoymursan danışmaq, arvad, arvad. Bunu uşaq evinə hədiyə aparırıq. Su çox böyükdür. İstəyir balaca bir kutu. Olar, belə xalis brilliantın qabı da gözəl olmalıdır. Amma nə deyirsiniz? Dəyişmək istəyirsiniz, dəyişək. Hə, buyurun. Dəyişdir sən Allah. Ancaq çox gözəl maldır. Hə, doğrudan da bijuteriya olmasına baxmayaraq, bunu əslindən ayırmaq mümkün deyil. Düzdür. Nə? Çox sağ olun, təşəkkür edirik. Allah bizə pul getirsin, gəlib sizdən bunun əslini alaq. Sağ olun, getirək. Doğrudan mən başa düşmədim. Bu cürə təmiz malı, brilliantı, bunlar bijuteriya hesab edirlər. Bunlar dəlidir, nədir, ya bizi axmaq hesab edirlər. Belə çox davam edəcək. Nə tez yoruldun? Yorulmaq məsələsi deyil. Sən fikirləşirsən ki, Mahir o qədər hərifdir, hə? O da hər şey eləyəcək, hə? Çünki başqa çıxış yolu yoxdur. Onu şantaj eləyəcəm, qorxudacam, işə götürəcək, xəzə aldıracam. Mən o qədər də hərif deyiləm. Tüpürərəm hər şeyə, ataram səni işdən bayra. Qalarsan əvvəlki vəziyyətində, küçələrdə. Ondan sonra bilərsən Mahir kimdir. Bilirsən mənlə bərabər nə qədər adam küçəyə atıla bilər? Əla.
Hələ neçə il qabaq, bax o qonşu otaqda ananla danışdıqlarım indi də mənim qulağımdadır. Ay ana, uşağı neynirəm? Hələ biraz gəzim, dolanım, cavanam. Vaxt var da. Figuram pozular. Yadındadır bunları sən deyirdin də? Amma indi məni günahlandırırsan. Deməli, mən istəməmişəm, hə? Bəs səninlə xəstəxanalar gəzən mən deyildi? Düzdür, eləmişsən. Amma zorla. Məcbur. Gələn həftə mən Türkiyəyə uçuram. İki bilet sifariş vermişəm. Gedək mənlə. Belə şans hələ düşməz. Nə? Camaldır. Ay Allah, mən bədbət oldum. Bilirdim bu işin bir xatası var. Sənə dünən verdimi papka, hanım? Papka burada. Ver onu mənə, tez elə. Ver. Dünən bu layihəni mən sənə şirkətdə verdim, oxuyub fikrini bildirəsən. Sən də oxudun. Bugün mənə vacib lazımdır, buradan keçirdim, gəldim götürdüm. Başa düşdün, indi aç qapını. Aç, aç, narahat olma. Salam Cəmal müəllim. Necəsiz? Nəsə olub? Yox, dünən bunu vermişdim Rənaya, oxusun fikrini bildirsin. Sənədlərdir. İndi mənə lazım olduğu üçün buradan keçirdim, dedim dönüm götürüm. Keçək içəri. Buyur, eyləş. Mən çay gətirəm. Cəmal müəllim, məni təbrik edə bilərsiniz. Şirkətimizin Türkiyəyə göndərdiyi layihələr qəbul olundu. Bir həftədən sonra nümayəndə heyətimiz gedir ora. Lap yaxşı. Müəllim, bax, valla səmimi sözümdür. Həyatda nə uğurlar qazanıramsa, hamısını sizə borcluyam. Bax, bütün bunların hamısı sizin öyrətdiklərinizin nəticəsidir. Bunların hamısı bizim yadımızdadır. Şəxsən mən bunları heç vaxt unutmaram. Yox, çox şişirdim mən. Adamın özündə də gərək bacarıq olsun. Düzdür? Nə danışırsınız, müəllim? Sizi tək mən yox, bütün tələbələrimizin heç biri unutmaz. Sizin bizə verdiyiniz o savadı, biliyi unutmaq olar. Yadıma bilirsən, nə düşdü? İnstitutun axırıncı kursunda sonuncu imtihana gəlməməyin. Yadındadır onda məni cəllatmışdın. Yadındadır. Onda mənə demişdin ki, müəllim, dünən axşam qohumumuzun toyuydu. Mən də inanmışdım. Amma sən demə, həmin aylarda ümumiyyətlə toy olmurmuş. Amma sağ ol. Doğrudan da mənim xoşuma gəldi. Xoşuma gəldi ki, sən o illəri belə qiymətləndirirsən. O illəri unutmamsan. Hə, adam unutqan olmaz. Unutqanlıq çox bir şeydir. Rəna, çay nə oldu? (Gülüyor)
Bilirsən nə fikirləşirəm? Fikirləşirəm ki... Sən indi iş adamı olmasaydın, görəsən... Başqa nə ola bilərdin? Yaxşı diplomat. Sənin əla danışıq qabiliyyətin var, Mahir. Nə danışırsınız? Məndən diplomat. Diplomat olmağım ağlıma gəlmir. Müəllim, mən aşağıda gözləyirlər. İcazə versəydiniz, gedərdim. Hə, əlbəttə, əlbəttə. Buyur. Salam Məlik. Salam. Deyirəm, bu məşqləri qutarsaydıq, canımız dincələrdi. Biraz yorğunluğumuz çıxardı. Eybi yoxdur, əvəzində həmişə belə cavan, gümrah qalacaqsınız. Amma arada bir istirahat eləmək lazımdır. Hmm. Yoxsa tamam enerjiniz tükələr. Məşqimiz qoysa dincələrdik. Zalim oğlu ilə bir əsgərliydik. Səhər məşq, axşam məşq. Səhər məşq, axşam məşq. Başımız idmana elə qarışıb ki, şəxsi həyatımız yadımızdan çıxır. Deyirəm, xanım bəlkə tanış olar. İki qat dünya çempionu Əlövsət Hüseyin Əliyə. Nə? Dünya çempionu? Bəli, qaçış üzrə. Sizin kimi bir insanla tanış olmaq, söhbət eləmək çox xoşdur mənə. Təşəkkür edirəm. Axırda da məni zibilə salacaq. Vaxtım olsaydı, aparıb evə qoyardım. O, nədir ki elə? Bu? Heç. Biz Əlcəzayda idman yarışlarında qələbə çaldığımıza görə mükafat veriblər. Məşqçimə qızılmı da, mənə də bir imkanlı sponsorlu bir qadın bu hədiyəni bağışladı. Dedi ki, aparıb xanımınıza bağışlayarsın. Baxmaq istəyirsiniz? Niyə istəmirəm ki? Mən başa düşmürəm. Mahir bura niyə gəlmişdi? Bilmirəm. Dedi, yaxından keçirmiş, gəldi yazıları götürməyə. Səndən onları işdə də götürə bilərdi. Hı? Dedi ki, vacib lazım imiş ona görə. Bir də burada nə var ki? Burada nə var? Mən sənə ağzımda deyirəm ki, Mahir bura niyə gəlib? Sənsə deyirsən ki, burada nə var? Mən evdə olsaydım, yenə... Cəmal, biz tələbə yoldaşıyıq axı. Birdən qonşulardan kimsə gördü? Hə? Kimi başa salacaqsan ki, o sənin tələbə yoldaşındır? Tələbəçilik illəri qaldı arxada. İndi o sənin müdüründür. Görənlərin ağzını necə yummaq olar, hə? Rənanın müdürü onların evinə gəlir. Özü də əri evdə olmayanda. Cəmaat elə bir haya bəndi də. Nə cəmaati? Cəmaatın mindən işi olur. Biz onların elə hər işinə qarışırıq. Hamının evi ayrı, dərdi ayrı. Mən başa düşmürəm. Mən deyirəm ki, o bura niyə gəlir? Sənsə mənə nəyisə izah edirsən, mənə dərs keçirsən. Mən sənə axırıncı dəfə deyirəm, onun bu evə gəlməsini mən evdə olmayanda. Mən istəmirəm. Söhbət qutardı. Yaxşı? Yaxşı. Paxıllığım tutdu sizin xanımınıza. Paxıllığınız niyə tutun? Xanımım var ki, biz idmançılar, həyatımızı idmana bağladığımız üçün öz şəxsi həyatımızla məşğul ola bilmədik. Siz
subaysınız. Ay, ana da gəldi. Bəs siz? Ərim cavan rəhmətə getdi. Xaricdə səfir işləyirdi. Ay, Allah rəhmət eləsin. Deməli, bizim bir-birimizə deyiləsi sözümüz var. Xanım. Lalə xanım. Hə, Lalə xanım. Bilirəm ki, işdəsiniz. Əgər işdə olmasaydınız, məmnuniyyətlə mən sizi restorana dəvət edərdim. Problem yoxdur. Hə? Sizin kimi bir çempionla bir süfrədə oturmaq, nahar eləmək mənim üçün bir şərəfdir. Xanım, onda danışdıq. Bir saatdan sonra restoranda. Salam. Əclaflar. Başa düşmədim. Vicdansızlar. Nə olub axı sizə? O vicdansızlar məni bu günə saldı. Mən artıq bədbəxtəm. Bədbəxt. Danışın, görüm axı nə olub. Heç nə danışmayacağım. İşinin başına iş gəlibsə, dərdini özü çəkmə. Mənim göz yaşımı heç kəs görməyəcək. Heç kəs. Onda özünüz bilin. Hə? Bax, gördün, Cəmal. Onda özünüz bilin. Əgər sonda bu sual veriləcəksə, özünüz bilin. Onda nə deyil? Hə? Deməyəcəm. Düz deyirsən. Özüm bilirəm. Mənə elə gəlir ki, siz hadisələri biraz belə lazım olduğundan çox şişirdirsiniz. Deyirsən, indi mən qəsdə şişirdirəm. Nədir? Mən bilə-bilə şişirdirəm. Mən dəli olmuşam. Hə? Bu sizə zarafat gəlir. Yadınızdadır. Siz özünüz mənə deyirdiniz ki, bu bir oyundur. Siz elə gəlmək ki, siz özünüz də bilmədən bu oyunun iştirakçısına çevirilmişsiniz. Hə, düz deyirsən. Amma indi hadisələr çox şişib. Kulminasiya nöqtəsinə çatıb. Necə deyərlər, pik nöqtəsinə. Hə, indi qalmışam orada. Əlim uzadıb heç kəsdən kömək istəyə bilmirəm. Qılıma sıxışdırmıram. Çünki bu mənim oyunumdur. Mən bu oyunu axıracan aparacağım. Deyirəm, bəlkə biraz sadə danışaq. Ucundan qulağından deyin, görüm axı nə olub. Hə, sənə olar. Deyərəm. Arvada dedim ki, bircə həftəlik mən gedirəm, sənin gözün mal üstündə olsun. Mən də getdim mal dalınca. Orada mal alınmadı, bir ziyan. Qayıtdım bir həftədən sonra, nə görsəm yaxşıdır. Arvadım yoxa çıxıb. Arvadımla bir yerdə bahalı bir boyunbağı da yoxa çıxıb. O sizə verdiyimin o birisi tayıb. Bilmirəm satıb, bilmirəm götürüb qaçıb, bilmirəm rəfiqəsinə verib, bilmirəm qohumuna verib, bilmirəm kimə verib, bilmirəm. Amma mənə yazır ki, güya bundan adi bir bijuteriya istəyiblər, bu da əvəzinə səhib salıb, brilliantı satıb. Buyurun, zəhmət olmasa sadəsiz. Sağ olun. Baş üstə. Görürəm, yeni işinizin öhdəsindən yaxşı gəlirsiniz. Yəqin ki, bu sahədə çox təcrübəsiz olub. Həyat adama hər şeyi öyrədir. Bir də ki, Mahir müəllim məni hara göndərsə, ora getməyə canla başını hazıram. Lap yaxşı, xanım. Sən mənə xanım deyəndə bu mənim çox xoşuma gəlir, Rəna. Rəna yox, Rəna xanım. Xanımlığı qazanmaq lazımdır. Ay Allah, sən özün mənə səbir ver. Yoxsa əlimlə bir qat açacaq. Hə, doğrudan da hər halda yaxşı olmayıb. Əlbəttə ziyandı, amma neynəmək? Neynəmək? Necə yəni neynəmək? Adam sıxılanda neynir? Adam boğulanda neynir? Başqasını sıxır, başqasını boğur. Mən də indi boğacam. Mən də sıxacam, çünki bu mənim oyunumdur.
Məni bu adamlar belələdi. Mən bu adamların hər cürəsinə rast gəlmişəm. Ürəyim partdı, ürəyim doldu. Qoy sənə bir şey danış. Bax, 3 ay bundan qabaq bir qadına pul vermişdim. Getdim ki, borcumu istəyəm. Sabansıxı xanım. Bağışlayın. Səhər-səhər sizi narahat elədim. Gəlinin ki, deyəm, bugün faizin vaxtıdır. Xahiş edirəm, borcunuzu qaytar. Nə olur, üstündən heç 3 gün keçməyib. Nə qapımı kəstirmirsən? Sən bundakı bir cəsarətə bax. Bu boyda obyekti girov qoymuşam, heç narahat deyiləm. Sənsə, gah evimə gəlirsən, gah köməkçimə zəng vurursan, gah da gəlib bura çıxmırsan. İllərlə mənim varım, dövlətim, pulum olur. İndi biraz problemlərim var. Dedim ki, sənin pulunu gələn həftəyə qədər qaytaracaq. Nədir, başa düşmürsən? Nədir, nə baxırsan? Mən sənə borçluyam deyə sənin qarşında diz çökməliyəm? Heç vaxt. Mən sənin kimi o qədər adamları qarşımda diz çökdürmüşəm ki. Gələn həftə elə bu vaxtı gəlib pulunu alarsan. Təşəkkür edirəm xanım. Dediyiniz vaxtı mən burada olacağım. Bir daha özür istəyirəm. Narahatçılığınıza görə. Yol boyu fikirləşirdim ki, artıq 3-cü aydır bu qadın mənincidir. Yaxşı pulu var, obyekti var, pul lazım olub, mən də vermişəm. Amma indi hikə, qürur, lovqalıq bu qadını boğur. Mənə yuxarıdan aşağı baxır. Pulumu istəyirəm. Vermir. Bu qadın mənimlə çox köbut davrandı, çox. Dedim, yaxşı, baxarıq. Elə dediyi vaxt pulumu istəməyə getdim. Qərarım qəti idi. Ona güzəşt eləyən döyüldüm. Bilirsən, Cəmal, kaş ki bu səhnəni sən görək. Qalib və məlum. Hər ikisi üz-üzə. Sadəcə yerləri dəyişmişdi. Bilirsən, Cəmal, mən bir şey kəşf eləmişəm. Hər qələbədə bir məğlubiyyət qorxusu var. Necə sözdür? Bunu mən demişəm. Mən tozlu ayaqqablarımı o qadının masasının üstünə qoymuşdum. Bu əla idi. Mən bu ləzzəti dünyada heç nəyə dəyişməzdim. Qadın mənə heç nə deyə bilmirdi. Heç cınqırın da çıxarda bilmirdi. Vəssalam. Bu oyun beləcə də bitdi. Mən yazığam, Qənimət müəllim. Yalvarıram sizə, mənə biraz vaxt verin, hələ pulları düzəltməmişəm. Yox, bu salma, sabah boşaldı. Vəssalam. İndi o abid mənim bağlamışam, dururum. Bax belə, dünən sən məğlub idin, bugün mən. Sabah nə olacaq, onu Allah bilir. Nədir? Nə baxırsan gözüm üçün? Sən deyilmə fikirləşirsən, deyirsən ki, öl qəlimədi. Fikirləşirsən ki, qəlimədi, sənə lap belə yaxşı oldu, hə? Sevinirsən, elə sənin qarğışların məni bu hala saldı. Bəlkə gecə səhərə qədər dua edirsən ki, ay Allah, qənimətin başına elə bir hadisə gətir ki, məni yaddan çıxarsın. Yox, Cəmal, yox, elə fikirləşmə. Mən səndən bütün faizlərimi, bütün pullarımı, axırıncı qəpiyinə qəpiyinə alacam. Alacam, Cəmal, baxarsan. Yox. Lazım deyil. Mən aylıq verirəm. Sənin aylığın pulu çatıb. Növbətinin vaxtı 2 gündən sonradır. Bax, onu gecikdirmə, ha. Kim verdi? Mənə dedi demə. Amma sənə deyəcəm. Sənin müdürün? Mahir. Ona görə mən indi səndən pul istəmirəm. Mən çox dəqiq adamam. 2 gün. 2 gündən sonra mənim pulumu çatdırasan. Dostluğumuza baxmayaraq, Cəmal, 2 gündən o üzə keçsə, polisə verəcəm. Vəssalam, danışma. Bugün gözəl gün. Həyatımın ən gözəl günüdür. Deyirəm, yeyək, içək, şənlənək. Sağ olmuş olsun. Sən sağ ol.
Size her şey olur. Size her şey kurban. Bak bugünkü konaklık benlik. Bu kadar pulu yığıp neyin yiyecek? Yoruma parlıyorsun. Hamısı kurbandı size. Kaş elirem çok içmir. Ben şefim. Dincelirem. Küçelerde kaçmaktan ayaklarım mazal olur. Ah, siz idmançısınız, size çok içmek olmaz. Benim idmançı. Kilo azar keşin başına ki benim gibi idmançısı var. Neyse. Ben yorulmuşum. Çok yorulmuşum. Xahiş edirəm, içməyin, nə olar? Mən içkili adamdan qorxuram. Mənim rəhmətli ərim də içən idi. İçəndən sonra başlayırdı məni döyməyə. Xahiş edirəm, içməyin də. Nə? Səni döymə? Mən ölərəm, sənə bir çırtma da vurmaram. Səni əzizləyərəm. Səni belə bu gözlərim üstə saxlayaram. Mənə bir dənə hə de. Nə? Salam. Salam əleyküm. Necəsiz? İşləriniz necədir? Çox sağ olun, yaxşıdır. Yaxşı olsun. Bir dəqiqə. Müdür tapşırdı ki, mən zəhmət olmasa bu gün mehmanxananın hesabını ödəsinlər. Bu gün ödəyərik. Bu gün olmasa da sabah mütləq ödəyərik. Bizim idmançını görməmisiniz? Restorandadır, yeyib içir özü üçün. Gözəl bir xanımla. Bizim işçidir. Necə? Restoranda? Hə, qoy yeyib içsin. Ağır məşqdən sonra dincəlmək lazımdır mütləq. Amma uşaqlara tapşırın ki, onu çox içməyə qoymasınlar. Baş üstə. Əclaf. Buna baxın. Bilirəm, yüksək maaş, rahat şərait, xüsusi kabinet, bunlar hamısı sizin xoşunuza gələn bir şey deyil. Bəlkə bizim xatirimizə, bir-iki aylıq gəlib bizə kömək eləyəsin. Deməli belə. Rəna. Mahir məni öz yanına işə dəvət edir. Rəna, bu dəqiqə bizə kömək lazımdır. Tikintidə işlər qarışıb bir-birinə. Lap başımı itirmişəm. Axşam qardaşım zəng vurmuşdu, Tale. Dedi, get Cəmal müəllimin yanına. Mənim adımdan xahiş elə, gəlib sənə kömək eləsin. Dəvətimizi yerə salmasın. Nə deyirsiniz? Deməli, bu yaxınlarda bizdə şöbə müdürü yeri boşalacaq. Deyirəm, Cəmal müəllimə etiraz eləməsəydi, bu yeri elə verərdim ona. Mahir, məncə buna ehtiyac yoxdur. Xahiş edirəm, etiraz eləməyin. Bu yerə yeganə layiqli adam sizsiz. Maaşı da ki maaş. Əvvəlkindən iki qat artıq. Etiraz qəbul olunmur. Danışdıq. Mən qərarımı vermişəm. Thank you.
Mənə heç nə demək istəmirsən? Nə deməliyəm ki? Sən bunları bilə-bilə eləyirsən? Qəsdən? Mənim səndən düşmənçiliyim var. Məncə sənin ən böyük düşmənin varsa, o da mənim. Mehriban düşmən. Hərdən fikirləşirəm ki, bu ifadəni kim tapıbsa ona eşq olsun. Çünki indiki vəziyyətimizdə bizə ancaq bu adı yaraşır. Mən ciddi deyirəm. Sənin isə heç vəcvə deyil. Buna başqa nə ad qoyum? Sənə dedim bizə gəlmə. Camal hər şeyi fikir verəndir. Buyur, bu da nəticəsi. Qapı açılır. Görür ki, arvada evdə tək. Cavan yaraşıqlı müdürü ilə birlikdə. Buna başqa nə ad qoyum? Mənə heç nə demədi. Dedim, buradan keçirdim. Döndüm, Rənadan planları götürüm. O da heç nə demədi. Mənə inandı. O sənə ilə gəlir. Onun sənə söhbəti yadındadır. Hə, nə olsun? Nə dedi ki? Məni biraz təriflədi. Dedi, tələbələrimin arasında ən savadlısı sən idin. Sonra? Sonra dedi ki, səndən yaxşı diplomat olardı. Məndən sonra sənə bir söz dedi. Cəmal, boş-boşuna heç nə demir. Bağışlayın, nəsə bir problem var? Yox, Cəmal müəllim. Biz tanışıq ki? Yox, amma mən sizi tanıyıram. Axı, biz sizin mehmanxanada qalırıq. O gün söhbət edirdiniz. Uşaqlar sizi göstərib dedilər ki, Cəmal müəllimdir. Bax, oradan tanıyıram sizi. Ola bilər. Necədir, işləriniz necə gedir? İşlərimiz yaxşı. Yaxşı. Sizin işlər necədir? Uğurlar var? Uğurlar var. Amma... Amma nə? Əşi, heç. Xırda məsələdir. Yenə olsun. Hə, sizin işçi dedi ki, meymanxananın pulunu ödəmək lazımdır. İndi üstümüzdə pul azdır. Amma bir-iki günə olacaq. Bəlkə deyirəm, bizə güzəşdə eləyəsiz biraz. Bir-iki günlük, hə? Bilirsiniz, mən bu işə baxmıram. Mənim işim başqadır. Amma xahiş eləyərəm ki, sizə güzəşdə eləsinlər. Yəni, bizim sizə güzəşdə eləməyə imkanımız çatmayacaq. Çox sağ olun. Həmişə imkanın olasız. Siz imkanın olanda bizə də yaxşı olar. Çox sağ olun, Cəmal müəllim. Çox sağ olun. Təşəkkür edirik. Dəyilməz. Çox sağ olun. Deyirəm, bir hədir. İstəyirəm, subaylığın daşını atan. Nə deyirsən, mənə ərə gələrsə? Siz nə danışırsınız? Mən cavab gözləyirəm. Axı, mən... birinci dəfədən... Elə, mən birinci dəfədən sənə vuruldum. Necə deyərlər, ilk baxışdan vuruldum. Vurulmuşam bir yarə, onun gözləri qarə. Dərdimə yoxdur bir çarə, neynim mən bəxti qarə? Hə, cavab ver. Mən fikirləşməliyim. İndi mənə cavab vermək çətindir. İnanın, ərimdən sonra birinci dəfədir ki, başqa kişi ilə belə üzbəriz otururam. Mənə vaxt lazımdır. Fikirləş, bala, fikirləş. Çox fikirləşməyin, xanım. Çox fikirləşsiniz, yoxsa bu boyunbağı başqa bir xanıma qismət olacaq. Ay, sən öləsən. İynəli? Bağışlayın, xanım. Bəs sən nə əclaf adamsan, nə axmaq adamsan, əcəl? Bir dəqiqə, bağışlayın, siz niyə belə tanınmış adamla bu tonda danışırsınız? Tanınmış? Kimdir tanınmış bu? Əlbəttə odur. Xanım, tanınmış da öyle. Oğru da, adi oğru. Nə? Zarafat eləyirəm, xanım, zarafat eləyirəm. Düş qabağıma. Bağışlayın, xanım. Üç kabak var. Üç kabak var. Ne oldu?
piyanska. Bu işliyinə görə. Bu boyunbağını ona buna göstərdiyinə görə. Al, qoy dedi. Bu da sənin 170 manatlıq hesabına görə. Al, qoy qarnım. İndi görüm bunu necə ödəyəcəksən? Hə? Sənə demişdim Cəmalın göz qol. Demişdin, demişdin, üzr istəyirəm. Bəs sən ney nədin? Bir qələt deyiləmişim. Hə? Lap yaxşı, cibində sıçanlar qoymuyor. Amma restoranda kəf eləyirsən, hə? İndi də görmə pulları necə verəcəksən, hə? Olarsan bir şey fikirləş də. Bir deyiləmərəm, qələt eləyirəm. Mən bir şey fikirləşmişəm. Niyə edəcəksən? İndi qalxırsan yuxarı. Hə? Hə? Lap yaxşı. Paltarını dəyişib düşürsən aşağı. Sənə ne eləmək lazım olduğunu mən özüm deyəcəm. Başa düşdün? Başa düşdüm. Yəri cəhənnəm olur. Bundan sonra o qapının yerini bir dəfəlik unut. Unut, unut. Unut məni baharda. Baharda unut dedim. Ötən günlərə dalma. Xatirələri anma. Yaxşı, yaxşı, unutdum. Amma düşürsən yadıma yağanda yağışlar. Bağışda gözəl yar. Bağışda. Rəna xanım, bağışda bu qozbel, idbar, bədbəxt, zəlil. Vəfasızlıqdan cana doymuş bu bədbəxti. Bağışda gözəl yar, məni bağışda. Yalan danışmağı yaxşı bacarırsan. Neçə dəfə yalanımı tutmuşsan? Saymamışam, azından 10 dəfə. Doğrudan, amma mən bunu heç vaxt hiss eləməmişəm. Çünki mən insanların yalanını üzə vurmağı xoşlamıram. İstəyirsən sənin də yalanlarını üzə vurmasınlar, hə? Bəli. Yaxşı, hansı yalanımı tutmuşsunuz? Bəlkə birini deyəsiniz. Elə indi deyirsən ki, bu idbar, çirkin, yazıq zavallına bağışda. Özün də bilirsən ki, sən çirkin deyilsən, yaraşıqlısın. Doğrudan. Ələ salırsan məni. Yox, ələ salmaq nə üçün? Əgər ərli bir qadın, kimsəsiz bir otaqda öz müdirinə yaraşıqlı deyirsə, bunu necə başa düşək, hə? Necə istəyirsən, nə də başa düş. Mahir, yadında da o otaqda mənə nə dedin? Dedin, gəl aramızda olan körpüləri yandırmayaq. Hə. Sən düz deyirmişsən. O məktubu qaytar mənə. Hə, deməli o məktub. O məktubu məndən istəyirsən, hə? Qaytar onu mənə. Yox. O məktub mənə əzizdir. Onu qaytarmayacağım. Xahiş edirəm. Gəl aramızda olan körpüləri yandırmayaq. Hə, deməli saziş bağlayırıq. Deməli razılığa gələ bilərik. Xahiş edirəm, əgər mənə azca da olsa münasibətin... Yaxşı da Rəna, yığışdır bu rəsmiyyəti. Mənə azca da olsa münasibətin varsa, nə bilim nə, yığışdır belə şeyləri. Biraz səmim ol. Yaxşı, Mahir. Sən əgər məni... Rəna, sən bilirsən mən sənin dilindən nə işitmək istəyirəm. Yaxşı, əgər məni sevirsənsə, ver o zəhrimar məktubu mənə. Güya bilmirəm o zəhrimar məktubu özündə niyə saxlayırsan? Nə qədər ki, mən buradayam, o məktub məni sənin yanında dili qısa eləyəcək. Rəniyə öl desən öləcək, qal desən qalacaq. Nə dedin Rəniyə, o da başı üstə deyəcək. Ağzı nədir deməsin? Buna görə o məktubu özündə saxlayırsan, hə? İndi nə dedin? Əgər məni sevirsənsə, əgər... Fikirləşmirəm ki, mən bu qədər qəddaram. Sevən sevdiyinə qarşı bu qədər kinli olar. Nə bilim, bunu sən deyirsən.
Yalvarıram sənə. Qaytar o məktubu. Nə qədər ki o məktubu qaytarmırsan, mən sakit olan deyiləm. Düz 5 ildir mən rahatçılığın, sakitçiliyin nə olduğunu itirmişəm. Buna nə deyirsən? Qaytar o məktubu. Şərtim var. Nə şərt deyilə? Qorxuram deyəcəyim o şərt sənə ağır olsun. Boyunbağı seriyalı Cənnət Bağı Şirkətlər Qrupu və Embabudun baş sponsorluğu Şahənşah Tüyləri, Ağçiçəyim, Şərur İnşaatın sponsorluğu ilə təqdim olundu.